Ukrayna prezidenti Volodimir Zelenski Milli Təhlükəsizlik və Müdafiə Şurasının Rusiya prezidenti Vladimir Putinlə danışıqların mümkünsüzlüyü barədə qərarını təsdiq edib. Qeyd edək ki, bundan öncə Zelenski bildirmişdi ki, Vladimir Putin ölkə prezidenti olduğu müddətdə Ukrayna Rusiya ilə heç bir danışıq aparmayacaq. Xatırladaq ki, sentyabrın 30-da Donetsk, Luqansk, Zaporojye və Xerson vilayətinin Rusiyaya birləşdirilməsi mərasimində çıxış edən prezident Putin Kiyevə bütün hərbi əməliyyatları müharibəni dayandırmağı təklif etmişdi. Zelenski isə müraciətində Ukrayna tərəfinin Rusiyaya bərabər, dürüst, layiqli və ədalətli şəraitdə birgə yaşamaq barədə razılığa gəlmək təklif etdiyini bildirmişdi. Bununla belə, Rusiyaya Putin rəhbərliyi etdiyi zaman onunla danışıqlar aparmaq mümkün deyil, deyə Zelenski qeyd etmişdi. Sitat. Buna görə də biz Rusiya ilə dialoqa hazırıq, amma başqa prezidentlə